Ləman xanım Səidə Bəkir qızı. Bu videomla bildirirəm ki, istər çıxışlarında, istər kommentlərdə mənim ünvanıma böhtan atıb mənə it qızı deyənin özü itin də qızıdır, qancığın da qarnından çıxıb. Necədir? Və ümumiyyətlə pul qazanan xanımlara cəmiyyətdə həmişə bir aqressiya olur. İndi bu videomun altında ağzı qara gədələr ağzına gələni yazacaq, bilirəm. Mən dəvəsi ölmüş ərəbəm. Əziz aparıcı xanım, qoz alma salatından yesəniz, həftədə 3 dəfə, bunu xüsusilə qeyd edirəm, qətiyyən aqressiyanız olmayacaq və kanallardan qovulmayacaqsınız. Bu nədir? Ərində oturmayan arvadlar kimi oradan ora, oradan ora. Mən sizə tövsiyə eləyirəm. Afət Fərman qızımın resepti olan qoz alma, kök, sarımsaq, smetan. Bu qarışımlardan ibarət həftədə 3 dəfə qəbul edin. Mənə təşəkkür edin. Salamat qalın.